axtaran hadisələr ilə bağlı növbəti məhkəmə prosesi keçirilir. Hal-hazırda məhkəmə fasiləyə çıxıb. AXÇP sədrinin müavini Fuad Qəhrəmanlının yoldaşı Zümrüt Yağmur deyir ki, bu məhkəmə deyil, bu bir tamaşadır. Azərbaycan hökuməti şərliyib həbs etdikləri adamın məhkəməsini belə axıra qədər keçirməyə cəsarət etmədilər. Məhkəməyə münasibətim ondan ibarətdir ki, mən məhkəməni də məhkəmədən çox məsələ bir tamaşa adlandırıram. Çünki bilirsiniz ki, məhkəmə istintaqı tamamən həyata keçirilmədi, yarımçıq saxlandı. Bunun da səbəbi ondan ibarət ki, hər bir məhkəmə prosesi demək olar ki, hakimiyyətin bir ifşası ilə nəticələnirdi. Bu da hakimiyyəti narahat elədi və onlar şərliyib həbs etdikləri adamın məhkəməsini belə axıra qədər həyata keçirməyə cəsarət eləmədilər. Və sonda da bilirsiniz ki, qəribə bir şeydi ki, iyulun 19-unda başlamışdı bu proses. İyulun 19 yanvar ayının 19-u da demək olar ki, bugün sona yetmiş oldu. Məhkəmədən gözləntilərimə gəldikdə bilirsiniz ki, Azərbaycan 23 illik bu yap hakimiyyətinin dönəmində ən ağır cəzalar işlənilir və mən hesab etmirəm ki, o cəzaların hər hansı bir şəkildə onlarda yüngülləşdirilmə olacaq. Hətta soruşsaz, mən bəlkə də gözləyirəm ki, çünki Fuad Qəhrəmanlının 2 maddəsini üst-üstə gəliblər bilirsiniz, onun 3 maddə irəli sürülür və onlardan biri 5 illik qalır. Bir də görərsiniz ki, o 5 illiyi də onun üzərinə əlavə eləyib verə bilərlər. Çünki bilirsiniz, Azərbaycanda artıq bu ənənə formalaşmağa başlayıb, prokuror az istəyir, hakimsə daha çox. Amma Fuad Qəhrəman ilə biz telefonda danışanda özü də bunu dedi ki, hətta ola bilsin ki, çox verirlər. Biz buna hazırıq və hesab etmirəm ki, Azərbaycan hökuməti Talib Bağırzadiyə ömürlük hökm verməklə hesab etməsin ki, onlar özlərinə zənn eləyirlər ki, bu ölkədə Talib bəyin 32 yaşı var. O uzun illər inşallah hələ sağlıqlı ömür sürəcək və ona ömürlük həbs cəzası vermək, bunlar ona inanırlar ki, bunlar uzun müddət hakimiyyətdə mi qalacaqlar və mən bunu çox absurd hesab eləyirəm ki, inşallah bu insanlar tezliklə öz azadlıqlarına qovuşacaqlar. Bu sadəcə olaraq bir yanaşma, fanat bir yanaşma deyil, mənim inancım budur. Vəkil Yalçın İmanov dedi ki, mühakimə olunanlar məhkəmədə sona qədər dinlənilmədi və onların sözləri yarımçıq kəsildi. Dini siyasəti ilə barışmadığına görə, eyni zamanda digər siyasi xətləri ilə barışmadığına görə bugünləri həbs olunurlar. Düzdür, prosedural pozuntular da baş verdi kifayət qədər. Təqsirləndirilən şəxslərin bir heyrisinin son sözü ədəliyyənin hakim tərəfindən kəsildi müdaxilə olanda, halbuki rəhb prosedural məcəllə bunu qadağan eləyirdi və onlara güya ittihamın mahiyyəti üzrə danışmadığı əsası ilə son sözlərini başa çatdırmağa imkan verilmədi. Halbuki irəli sürülmüş ittihamlar, yəni Cinayət məcəlləsinin 21 maddəsi, haradasa bu cinayət məcəlləsində mövcud olan maddələrin təxminən 10% deməkdir. Əsas verilir ki, bu şəxslər irəli sürülmüş ittihamların mahiyyəti üzrə kifayət qədər ətraflı danışdırır. Bu pozuntular bizə əsas verir ki, gələcəkdə yəni ölkə daxili instansiyalara keçdikdən sonra bu iş üzrə göndərəcəyimiz şikayətlərdə öz əksini tapsın və əminəm ki, bu iş üzrə kifayət qədər çox sayılı pozuntular var və bu pozuntular ən azı Strasburg məhkəməsi tərəfindən tanınacaq.